Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Bugün qış üçün salat hazırlayırıq, acıqə salatı. Bir də iki dənə gözəl, möhtəşəm bir tortumuz var. Əminəm ki, bəyənəcəksiniz. Bizi axıra qədər izləyin, like etməyi unutmayın. Axıra qədər izləsəniz, həqiqətən də siz də sevinərsiniz, baxarsınız ki, necə gözəl tortlar hazırladım. Birinci acıqamızı hazırlayaq, sonra tortlar edək. Dostlar, demək bu acıqa salatı üçün nə lazımdır? 5 kilo şirin biber, 3 kilo soğan, 3 kilo yer kökü, 3 kilogram pomidor, 2 dəstə cəfəri, zövqə görə sarımsaq, bir də acılığı necə seviriksə, o cürdə 3-4 dənə acı biber, qızartmaq üçün də 1 litr duru yağ. Demək, bütün tərəvəzlərimiz yuyuldu, təmizləndi. Mən də bu arada tortların biskvitlərini bişirdim. İndi bütün tərəvəzlər hamısını ət maşınından çəkirik. Sonra ardıcaqla hamısını qovuruq. Qabda dursun o. Thank you.
değerli bir kız. Yaxşı. Biskvitlerimi pişirdim. Bugün iki tane güzel tortumuz var. Bir tane səbət tortumuz, meyveli səbət tortumuz ad günü için. Bir tane de balaca bir şirin Leyla balamız dünyaya gelip. Onun için xəstəxana çıxışına güzel bir tortumuz var. Biskvitler hazırdır, kremlerimiz hazırdır. Uzun uzad olmasın deyin. Bir tane indi kəsim, aralarını kremliyim. Yani bəzəklərini sizin için paylaşacağım. Salatımız artık hazırdı, tam yağını koyup, ama ocağın altını söndürmürük. Bak böyle burada kaynaya kaynaya da bankalara doldururuz, bankalarımıza mütlak tertemiz kupkuru olmalıdır. Bismillah. Allah şirinliği herkesin içini de bizim. Dostlar, demek tortlarımızı kremledik, yığdıq. İndi də üstünün bəzəklərini hazırlayıram. Tortumuzun qeyd elədiyim kimi biri səbət tortudur, meyvəli. Biri də uşaq tortudur, xəstəxana çıxış üçün. İlk öncə uşaq üçün olanı hazırlayırıq. Belə bir qəlbimiz var. Uşaq qəlbidir, yəni körpə. Bununla indi şəkər xəmirini bunu hazırlayaq. Birinci. Demek belə tam şəkər xəmirini yerləşdirdikdən sonra qoyuruq dondurucuya. Donsun, onda tez çıxır. Yəni həmin dəqiqə çıxarmaq olmaz. Demek şəkər xəmiri həmişə mən ağ alıram. İstədiyim rəngləri özüm evdə hazırlayıram. İndi uşağımız qız olduğu üçün pəmbə rəng eləyirik. Belə çiyələk rəngindən bir damcı suda hazırlayıb ağ şəkər xəmirini qatıram. Belə bəzəklər çoxdur, yəni xəstəxana çıxış üçün olanlar. Yəni müştəri necə şəkil atıb, mən ona uyğun edirəm. Demək bu hazırladığım saatdır. Bunda uşağın hansı saatda olduğunu yazacağım. Bu da tərəzidir, neçə kilo olduğunu tərəz formasını alaq. Çəkisini yazacağım. Thank you.
Demek bir dənə də dostlar saat tərəzi hazırladık. Bir dənə də lint hazırlayırıq. Uşağın demek hası ki boyunu bir santimetr için metre hazırlayıram. Canım yalnız. Burada durdun mu? Balecet olmuş. Balecet olmuştu bu. Yatır balecet olmuş. Dostlar, demek belə adi uşaqların sulu boyası var. Bundan da biraz nazik uzlu şotkuyla bebeğimizin saçını qaraltdıq. Bunu bir qaş göz düzəldik. Dostlar, demek bir dana belə beşik hazırlamalıyıq. Biz indi yerlənçək deyirik. Bax, elə bir şey. Belə nazik tort altına karbon kəsdim. Şəkər xəmirindən üzərini bunu hazırladım. Bəbəni də üstlərinə qoyuruq. İndi bunların buradan bunlar bitirilən bir dana belə çələnk hazırlayacağım ki bunu saxlasın.
biliyorsun bunlar, bu da benim böyle bebeğimizin beşiği. Şimdi bunu böyle tortun üzerine böyle yerleştireceğim. Bu bebeğin de simden hazırlayıp bak buradan böyle sallanacak. Yerleneceği olacak. Biz akıra kadar izleyin. İnşallah ki güzel bir tortumuz alınacak. Dostlar tortumuzu böyle sıvadıktan sonra yine biraz spirte kırmızı renk döktüm. Püskürtme diyeceğim. Bir çətinliklə olsa da ilk dəfədir belə düzəldirəm. İnşallah ki yaxşı olar.
Yenilensin, görek kuzumuz yenilenebilir mi? Böylece kuzumuz yenilensin görek. Dostlar, demək tortumuz hazırdır. Gecə saat 3-dür, hələ biz qutara bilməmişik. İnşallah ki, tamamlayırıq. Bir tək adı yazmaq qalıb, jelatinimiz birə soyduzdan çıxıb bərkdir. O yumuşalana qədər belə keklər də istəyiblər. Biz ona kimi keklərimizi də kremləyək. Bu sırada tortumuzun birini yekunlaşdırdıq. Leyla balamızın tortu hazırdır. İnşallah onu sabah tezden aparırlar. Ona göre tez hazırladık. Artık gece saat 4'də işləyir. Herkes atır. Uşaqlar önce məktəbə baxacaqlar. Yekunlaşdırım ki sabah tezden bunu saat 9'da inşallah yola salandan sonra ikinci tortumuzu bəzəməyə eləyəcəm. Onu saat 12'də aparacaqlar diye səhər eləyirəm. Biz de öz adımızdan Leyla balanı təbrik edirik. Qədəmləri uğurlu olsun. Atanasın gözü aydın olsun. Dürdanə nənənin gözü aydın olsun deyirəm. İki nəvəsidir. Göhər bacı sənin də gözün aydın olsun. Balan xeyirli, uğurlu evlatlardan olsun. Bəxti taleyin inşallah. Dostlar, inşallah sizlər də bəyəndiniz. Əməyə dəyər verən dəyərli izləyicilərim. Şinetlarımı, resiplərimi, videolarımızı beğenirsinizsə bizə dəstək olaraq kanalımıza abunə olub like etməyi unutmayın. Gecəniz xeyirə qalsın. Allah amanında.
Sabahınız hayırlı olsun dostlar. İkinci tortumuz hazır ya. İkinci tortumuzun kremi de hazırdı. Birinci qıraq hissəsinin səbət formasını alaq. Sonra meyvələrimizi de yumuşam, suyu çəkilsin. Bütün meyvələrdən var. Hamısını qəşək sərgəli doğrayaq, üzərində yerləşdirək. Səbət formasını almaq üçün də belə bir ucluq nasatka lazımdır. Şimdi uşaqlar məktəbə gedib təhdi çəkirəm, yaxından qoyub baxaq. Sonra demək tortun qıraq hissəsini səbət formasına aldıq. Qoyduq yenidən soyuducuya. İndi meyvələrimizi hazırlayaq. Meyvələrimiz də istənilən meyvələr edə bilərsiniz. Mən götürmüşəm portağal, şaftalı, alma, üzüm, gavalı, kivi, pıyıxa. Yəni əlimin altında nə var, onları edirəm. Hamısını yaxşı tavuz dəsmalına quruduruq ki, tortun üzərində su verilməsin. Demək meyvələrimizi də doğradıq. Bir dənə indi səbətin qub hissəsini hazırlayaq. Buna da yenə simdən. Demək bu şəkər xəmirin içərisində də bütün şəkər xəmirlərini istifadə eləmişəm. Demək ən yaxşı bu figurlar,
böyle tort aksesuarları hazırlamak için Ezo şeker xəmirinin çok faydalı, çok güzeldi. O bir şeker xəmirler elde tez kırılır. İstediğimiz gibi gönderik. Gel dondurucu adasın. Ancak buna hiçbir ihtiyaç yok deşildi. Çok güzel fikirdir. Meyveler düzdük dostlar. Demek üzerinden de hazır elde şerbet var idi. Paxlavan şerbetinden ondan üzerine tükür. Hem parıltılı olsun hem de dadlı olması için. Demek günün ikinci tortu da hazırdı. Bu da meyveli sərbət tortumuz. Ad günü için gelir, nişanlı günü için. Biz de təbrik edirik Günün xanımı. Günün gün olsun, toy tortunu hazırlayaq. Hatırlayırsınız da Günün xanımın nişanlı bütün paxlava, şeker, bura, nişan tortunu, məxmər tortunu hazırlamışdım. Bugün de qaynanası Tarayna xanım gəlini günüyle belə bir sərbət tortu hazırladı. Biz öz adımızdan təbrik edirik. Bizler seçtiği için de teşekkür ederim. Sizlere de çok sağ olun deyik dostlar. İnşallah ki emeğe değer veren değerli izleyicilerimiz şimdiyatlarımızı beğenip bize destek olarsınız.
sizi like'larda gözləyirəm, rəylərdəki inşallah ki, hasta tortumuzu daha çox xoşladınız. Hər kəsə qismət olsun inşallah. Dostlar, demək gecə hazırladığımız atika salatımız qaranlığa qaldı. Göstərə bilməliyik, ancaq istisi tüsüz doldurmalıydıq. İndi tam soyuyublar, aparaq banka yerinə alaq. Çox gözəl alınıb rəngi də. Acılığı biraz çox olub, dadlıdır.